Dünya Turizm Günü Respublikamızda turizm sahəsində çalışanların peşə bayramı kimi də qeyd olunur. Dünya Turizm Təşkilatına qoşulduqdan sonra Respublikada turizmin inkişafı baxımından bir çox mühüm tədbirlər görülüb. Turizmin inkişaf etdirilməsi üçün turizm informasiya mərkəzləri yaradılıb ki, bu mərkəzlər tərəfindən turizm marşrutlarının təyin olunması və Respublikaya gələn turistlərə yüksək səviyyəli xidmətlərin göstərilməsi üçün mühüm işlər görülüb. Bugün yaradılmasının 10 illiyini qeyd edən Quba Turizm İnformasiya Mərkəzi də turistlər arasında daha populyar turizm bölgəsi kimi tanınan Qubada turizmin inkişafına öz töhfəsini verib. Turistlərə müasir standartlara cavab verən xidmətin göstərilməsi ilə yanaşı, Azərbaycan turizmini bir çox beynəlxalq tədbirlərdə də təmsil edib. Mərkəzimiz artıq 10 ildir ki, fəaliyyət göstərir. 2008-ci ildən may ayından, 2008-ci ilin may ayından fəaliyyət göstərir və bu müddət ərzində də bir çox işlər görmüşdür rayonumuzda. Mərkəzin əsas vəzifələri, mən qeyd etmək istərdim ki, əsas olaraq yerli və xarici turistlərə xidmət göstərməkdir. Onları əyani vəsaitlərini təmin etmək, rayonun təbliğatını əks etdirən reklam çap məhsullarını onlara vermək və tərəfimizdə mütəmadi olaraq bunlar mehmanxana və mehmanxana tipli obyektlərə, istirahət mərkəzlərinə paylanılır. Müxtəlif tədbirlərdə iştirak edərək, istər yerli əhəmiyyətli, istər ölkə əhəmiyyətli, istər beynəlxalq əhəmiyyətli tədbirlərdə həmin bu hazırladığımız bütün nəşr mətbəyi məhsulları istər fərdi şəkildə, istər xüsusi hədiyyə paketi şəklində qonaqlarımıza paylanılır, ətraflı rayon haqqında onlara məlumat verilir. Bundan əlavə mərkəz bugünkü tarixə kimi 10 il ərzində böyük beynəlxalq tədbirlərdə iştirak etmişdir. Mən bir neçəsini qeyd etmək istərdim ki, Rusiya Federasiyasının Moskva şəhərində keçirilən böyük tədbirdə 2011-ci ildə müvəffəqiyyətlə çıxış etmişdir. Ondan sonra 2013-cü ildə Ukraynanın Kiyev şəhərində böyük bir beynəlxalq tədbir, turizm tədbiri idi. Orada iştirak etmişdir. Daha sonra hər il paytaxtımız Bakı şəhərində keçirilən ümumdünya bu turizm səyahətlər sərgisidir beynəlxalq. Orada da mərkəzimiz hər il olaraq fərdi şəkildə öz nümayişini əks etdirir. Bu il turizm və rəqəmsal transformasiya mövzusuna həsr olunan Dünya Turizm Gününü Quba Turizm İnformasiya Mərkəzi müxtəlif tədbirlərlə qeyd edir. Bugünə əsas gətirərək mən qeyd etmək istərdim ki, ümumiyyətlə ölkəmizdə də Dövlət Turizm Agentliyi tərəfindən müxtəlif tədbirlər həyata keçirilir. Biz də bölgə olaraq yerlərdə Quba Turizm İnformasiya Mərkəzi olaraq bir neçə tədbir həyata keçirmişik artıq. Biz artıq start vermişik 26 sentyabr tarixindən. Həm də bugün rayonumuzda yerləşən mehmanxana və mehmanxana tipli obyektlərdə, istirahat mərkəzlərində Turizm İnformasiya Mərkəzinin səyyar xidməti, orada qalan turistlərə mərkəzin fəaliyyəti haqqında tam şəkildə məlumat vermək, xidmətlərimizi onlara çatdırmaq. Bunu əsas gətirərək biz orada turizm stendi və müxtəlif çap məhsullarının nümayişini təşkil etmişik. Artıq bu, eyni zamanda qeyd etmək istərdim ki, həm də Quba rayonu mərkəzləşdirilmiş kitabxana sistemində də həmin bu güşəmiz qurulub. Bundan əlavə, hal-hazırda elə qeyd etmək istərdim ki, Quba Tarix Yarşansın Muzeyində sistemi sərgimiz qurulub. Oradakı tamaşıçılara bunu açıq elan etmişik. Onlar da öz növbəsində həm muzeyi ziyarət edirlər, həm də eyni zamanda gəlib bizim Turizm İnformasiya Mərkəzinin güşəsindən tanış olurlar. Daha sonra da silsilə tədbirlərimiz davam edəcəkdir. Onu da qeyd edək ki, mərkəz təsis edildiyi gündən bu günə qədər Qubanın müxtəlif bölgələrində infoturlar təşkil edib, regionun turizm potensialının xarici turistlərə təbliğ edilməsi istiqamətində səmərəli fəaliyyət həyata keçirib.